Əziz izləyicilərim, kanalıma xoş gəldiniz. Bugün sizinlə kəsmikli ponçikin pişirilməsi qaydasını çəkib bölüşəcəyəm. 250 qram kəsmiyi götürürük. Üzərinə 2 xörək qaşığı şəkər tozu əlavə edib yaxşıca qarışdırırıq. Bir qədər qarışdırdıqdan sonra üzərinə 2 yumurta əlavə edirik. Yenidən çalırıq. Bu şəkildə çaldıqdan sonra 2.5-3 stəkana qədər un əlavə eləyəcəyik. Bizim yumurtanın böyüklüyündən asılı olaraq, yəni 2.5-3 stəkan arası un gedəcək. Bir qabartma tozu, bir vanilin əlavə eləyirik. Bir stəkan un əlavə eləmişəm. İkinci stəkanı da əlavə eləyirəm. Üçüncü stəkanı isə xəmiri yoğurduqca baxacağım. Apardığı qədər əlavə eləyəcəm. Xəmirimiz baxın bu konsistensiyada alınır. Üzərini örtürük və soyuducuda yarım saat ərzində gözlədirik. Yarım saat keçdikdən sonra soyuducudan xəmiri çıxardırıq və hissələrə bölürük. Kündələrimizin sayı 40-a qədərdir. İndi bitki yağında bunları qızardacağıq. Onu da qeyd edim ki, çox zəif odda pişirmək lazımdır ki, içi də pişsin, tez-tez çevirmək lazımdır. Əziz izləyicilərimiz, artıq ponçiklərimiz hazırdır. Siz də pişirib afiyetlə yiyə bilərsiniz. Baxın, içi də yumşaq, çox dadlı, ləzzətlidir. Kanalıma abunə olmağı unutmayın. Süfrəyə verəndə üzərinə şəkər kirşanı da əlavə edə bilərsiniz.